Sumqayıtda, Sumqayıt adında futbol klubu yaratmışıq və bu ildə birinci bizim Azərbaycanın birinci liqasında oynayır bu klub. Onu təkmilləşdirmək, cavanları futbola və digər idman növlərinə cəlb etmək bizim proqramlardan biridir. Həm futbol, bu saat bizim cavanlar, bizim elə Azər Kimyanın özündə bizim 4 idman komplekslərimiz var. O 4 kompleksdə cavanların cəlb olunması da orada idmanla məşğul olmağı şərait yaratmışıq ki, onlar məşğul olsunlar. Oranı da idman hesab edirəm ki, bizim şəhərimizdə, Sumqayıt şəhərində çox böyük önəm verilməlidir və verilir də. Sumqayıtdan çoxlu idmançı çıxıb, məşhur idmançı çıxıb. Belə Şəhriyar Məmmədiyarov və onun bacılarını Türkan və Zeynəbi mən daha demirəm, şahmat dünyasında birinci kateqoriyalı şahmatistlərdir, oyunçulardır. Digər bizim güləşdə, futbolda və digər sahələrdə Sumqayıt gözəl idmançı hazırlayıbdır. Və burada biz fikirləşirik ki, burada da bizim əlbəttə ki, idman sahəsində bizim işimiz daha da təkmilləşməlidir. Mən istəyərdim, qayıdım yenə bizim Qafqaz Universitetindən olan əməkdaşlığa. Biz maraqlıyıq, burada bütün növ istiqamətləri, bütün istiqamətləri biz əhatə edək. Burada həm sırf deyək, tədrislə bağlı öz işimizi çox sıx quraq ki, mühəndislər, Qafqaz Universitetinin mühəndisləri, gələcək mühəndisləri bizim müəssisələrlə gəlib tanış olsunlar, görsünlər ümumiyyətcə kimya sənayesi nədir. Sizdə gözəl laboratoriya qurulur. Bugün Əhməd bəy mənə göstərdi, çox müasir, çox yaxşı avadanlıqla tərtib olunmuş bir laboratoriyadır. Demək istəyirəm ki, ola bilsin ki, digər universitetlərdə belə bir laboratoriya yoxdur. Ən müasiri sizdə olacaqdır. Və sizin deyək, dərslərdə oxuduğunuz və baxdığınız kimya prosesləri mühəndis kimi artıq sizin tələbəlik illərinizdən başlayaraq gəlib istehsalatda onun baxılması, onun öyrənilməsi çox vacib olardı. Ona görə tədris və təcrübə hesab edirəm ki, bu bizim işimizdə bir istiqamət olacaq. İkinci istiqamət bilik mübadiləsi, treyning proqramların fikirləşməsi. Həm sizin, deyək, ola bilsin ki, artıq universiteti bitirmiş insanların axtarılması, tapılması və kimya kompleksinə cəlb olunması. Bizim işçilərin, deyək, sizin gözəl laboratoriyanız, gözəl şəraitiniz var. Gəlib burada treyning, hansı treyning kurslara cəlb olunması və öyrənilməsi. Hesab edirəm, çox maraqlı ola bilər. İdman sayəsində sizin mən bilən yaxşı idman şəraiti, idman meydançalarımız var. Biz həm yoldaşlıq görüşü keçirdə bilərik, həm ümumi komanda yarada bilərik müxtəlif növlərdə, idmanın müxtəlif növlərində və mübarizə də apara bilərik bir-birimizlə, maraqlı mübarizə. Ekoloji sahədə hesab edirəm ki, burada çoxdur, işləməli yer çoxdur. Sumqayıt, siz interneti açsanız, deyək, Sumqayıtdan əsasən yazılı onun köyünə istehsalatdan gələn o fəsadlar, o zəhərli, zərərli kimya, deyək, texnologiyaları, tullantıları və s. bağlıdır. Əlbəttə ki, Sumqayıtın yeni görünüşü, yeni siması, yeni adı, tamamilə yaşıl şəhər, yeni şəhər, gənclər şəhəri, deyək ki, Azərbaycan perspektivi, sənaye perspektivi olan şəhərin belə bir formada onun promotionu, onun reklam olunması, onun tanınması hesab edirəm ki, burada da biz yaxşı əməkdaşlıq edə bilərik və bunu irəli çəkə bilərik. Burada həm aiddir müvafiq kültür, mədəniyyət hansısa bizim sahədə əməkdaşlığa və digər sahələr. Çox sağ olun, mən çox şad oldum. Çox,
diqqətlə məni dinlədiniz. Bəlkə biraz çox danışdım, biraz ağırlaşdırdım sizi. Amma mən sualınız varsa mən hazıram sizin suallarınıza. Buyurun. Çox sağ olunuz. Əlbəttə ki, yeni müəssisə burada həm bizim müəssisələrdə, həm də Sumqayıtda yaradılacaq müəssisələrdə onun həm hüquqşünas lazım olacaqdır, həm ümumi məsələlərlə, menecmentlə məşğul olan insan lazım olacaqdır, həm mühəndis, həm iqtisadçı, həm də digər sahələr. Ən önəmlisi odur ki, bizə indi biz danışırıq o deyək o texnologiyanın sahibləri ilə. Onlar bizə bir şərt qoyurlar. Siz bizə ən azı 100 nəfər verməlisiniz, hazırlamalısınız ki, biz onlardan trening keçirdik. İlkin işi treningi və yalnız bu trening yalnız mühəndisliyə yox, həm iqtisadi sahəyə, həm onun deyək əməyin mühafizəsi sahəsinə, həm ətraf mühitin qorunması sahəsində, hamısına, bütün istiqamətlərə maraq və doğrudan kəskin maraq var. Çox sağ olun. Evet, şurada bir sual var. Buyurun. Merhaba, selamünaleyküm. Şey, hazır sorudan geldi olunur. Çox sağ olun. Test usulu tətbiq olunubdur. Hesab edirəm, ən ədalətli bir usuldur. Və bu usulla biz bugün demək olar ki, bütün o namizədlər ki, iştirak edir, namizədlər həm də test keçməyənlər də ondan sonra gəlib baxa bilər ki, hansı suala, hansı məsələyə düzgün cavab verir, hansını yox. Amma ədalətli bir prinsipdir. Test usulu və hesab edirəm ki, bu praktika davam etdiriləcəkdir. Bu yalnız bizdə yox, digər müəssisələrdə də, ümumiyyətcə bütün neft şirkətində bu prinsipdən istifadə olunacaqdır. Artıq 2 aydan sonra bu yeni kadr hazırlığı komitəsi yaradılacaqdır və bütün səlahiyyətlər bu sahədə veriləcəkdir. Yalnız bu test sistemin qəbuluna. Buyurun. İqtisadiyyat. Bizə staja ehtiyac yoxdur. Bir şərt kimi qoyulmur staj. Yox, staja treyning üçün alırmı? Treyning mümkündür, bəli. Biz müxtəlif müəssisələrlə, təhsil ocaqları ilə biz münasibət qurmuşuq və çoxu bizə belə bir müraciət edibdir və bəzi insanlar artıq bizdə staj keçir. 2 aylıq, 3 aylıq, 4 aylıq onların boş vaxtları nə qədərdirsə mümkündür. Bizim üçün də maraqlıdır ki, biz belə usulla insanı özümüz üçün hazırlaya bilərik. Maraqlıdır. Evet, buyurun. Yalnız Abşeron demədim, mən əsasən Sumqayıt zonasını dedim. Sumqayıt ümumiyyətcə dövlət proqramlarında Azərbaycanın sənaye mərkəzinə çevrilməsi məsələsi qoyulubdur və hesab edirəm ki, Sumqayıtda həm kadr potensialı var və yalnız Sumqayıtda yox, burada deyək, digər həm Ceyranbatan, həm Xırdalan, həm Tağıyev qəsəbəsi, həm də yaxınlıqda olan bölgələr orada iştirak edə bilər və kadr potensialı var. Həm də infrastruktur nöqteyi nəzərdən çox inkişaf etmiş bir infrastrukturdur və onu inkişaf edərək burada böyük nailiyyətlərə deyək çatmaq olar, nailiyyətlər əldə etmək olar və burada hər tərəfli, həm
neft kimya sektörüne ait olan ve ait olmayan müesselerin diğer regionlardan, hususen de Bakı'dan köçürülmesi ve Sumgayet'te onların faaliyetin devam ettirilmesi, yeniden kurulması ve devam ettirilmesi nezere tutulur. Evet, buyurun. Buyurun.